Salamlar, vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bumerang Medianın efirində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı AK Partiyanın başqanı Tural Abbasıdır. Tural bəylə ölkə gündəmini, ölkədə baş verən son siyasi, ictimai hadisələri müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Kanalın 070-392-8282 saylı WhatsApp nömrəsi də sizin xidmətinizdədir. Müxtəlif sosial problemlərinizlə bağlı həmin nömrəyə müraciət edə bilərsiniz. Tural bəy, xoş gördük. Xoş gördük. Necəsiniz? Sağ olun, Elçin bəy, dəvət üçün təşəkkür edirəm. Buyurun. İlk öncə partiyanızın vəsiqələrini gördüm. Təbrik edirəm. Xeyirli uğurlu olsun. Çox sağ olun. Yəni, vəsiqə dedikdə biz yəni əslində 4 ildir artıq qurultay eləmişdik, yəni o bu qeydə alınmırdı deyə biz indi rəsmi olaraq Vahid Azərbaycan Partiyası gedirdik, qeyri-rəsmi olaraq AK Partiya. İndi üzvlər də, dostlar da vəsiqə istəyəndə deyirdik, qardaş, indi oraya yazacaq Vahid Azərbaycan Partiyası deyəcəksiniz, bu nədir? Yazacaq AK Partiya da hüquqi sənəd olmayacaq. Yəni, möhürdə Vahid Azərbaycan Partiyası olduğu üçün indi ona görə vəsiqə verilmirdi və nəhayət axır ki, bu belə də indi nə dialoq çərçivəsində mi, islahat çərçivəsində mi, yumuşalma çərçivəsində mi bu partiyaların hüquqi problemləri, qeydiyyat, qurultaylarının hüquqi faktlarının təsdiq olunması problemi həll olunduğu üçün şükür Allaha ki, biz də nəhayət bu problemi həll elədik və vəsiqəmizi çap elədik. Siz də diqqətinizə görə təşəkkür edirəm. Maşallah, xeyri diqqətlisiniz. Buyurun. Tural bəy, ilk sualım təbii ki, bugün əlamətdar bir gündür. Bəli, bəli. Bakının azad olunmasının 102 illiyidir. İnsanlar Türk əskəri abidəsinə bəli, axışırlar, orada ziyarət edirlər. Çox qürur verici bir haldır. Azərbaycan xalqı ümumiyyətlə qədir bilən millətdir. Çox istərdim ki, bu əlamətlər gündə bağlı kiçik də olsa fikrinizə alın. Bu tarix çox önəmli tarixdir. Bəlkə də müasir Azərbaycan, belə deyək də, müasir müstəqil Azərbaycan Respublikasının ən önəmli günlərindən biri olmalıdır. Təəssüf ki, Rus qafalı, Rus başlı və yaxud da ki, Avropa qafalı, Avropa başlı daxildəki məmurların, insanların fəaliyyəti sayəsində biz 15 sentyabrı sıradan bir gün kimi keçirdirik. Düz indi biz illərdir müxalifət partiyaları bu günü çalışır, maksimum əlamətlər gün etsin, şəhidlər abidəsini ziyarət edirik, bu gün hansısa tədbirlər keçirilir, Türk şəhidlərini, yəni Osmanlı əskərlərinin, bilirsiniz, o atsız məzarlar var, onları ziyarət olunur, güllər qoyulur. Yəni, xalq olaraq biz bunu yaşatmışıq, amma artıq düşünürəm ki, bu dövlət səviyyəsində ən yüksək səviyyədə qeyd olunmalıdır və artıq bu digər bizim əlamətlər günlər sırasına qatılmalıdır və ilk sıralarda olmalıdır. Və səhv eləmirəmsə, bugün Prezident İlham Əliyevin Rəcəb Tayyib Ərdoğana bununla bağlı məktubu ünvanlanıb. Unutmayaq ki, yəni yüzlərlə Osmanlı əskəri bu torpaqda Azərbaycanın 18-ci ildə müstəqilliyi uğrunda, Bakının azadlığı uğrunda canından keçib və ta belə deyək, qərbdən ta Bakıya qədər, yəni Gəncədən, Göyçaydan Bakıya qədər vuruşa-vuruşa daşnaqlarla, kommunistlərlə, terrorçularla vuruşa-vuruşa Bakını, Azərbaycanı xilas ediblər və biz bunun belə deyək də qeyd etməliyik və tarixdən dərslər çıxartmalıyıq ki, hansı tarixdə, hansı millətlər, hansı dövlətlər bizim yanımızda olub, hansı millətlər, hansı dövlətlər bizim qarşımızda olub, müstəqilliyimizin əleyhində olub. Bugün kimlərsə Rusun bizim tarixi dostumuz olduğunu, Rusun bizim güya ki, mədəniyyətimizə, elmimizə güya dırnaq arası verdiyi töhfələrdən nağıllar danışanda 18-ci il, 20-ci illəri unutmasınlar. Həmin illərdə ermənilərə verdikləri dəstəkləri, ermənilərin vasitəsilə Azərbaycanda qırğınlar törətmələrini, sonda da 20-ci ilin aprelində Azərbaycanı işğala məruz qoymalarını unutmaq lazım deyil. Yəni, odur ki, bu çox əlamətlər gündür, bu gün münasibəti ilə xalqımızı da, sizi də, bütün dostları da təbrik edirəm və qardaş Türkiyəyə, Türkiyə Cümhuriyyətinə və o şəhidlərin belə deyək, nəvələrinə, evlatlarına, nəticələrinə Azərbaycan
xalqı adından təşəkkürümüzü bildiririk. Eyni fədakarlığı da təbii ki, bizlər Türkiyə Osmanlı üçün etmişik. Yəni bu biz bir millət, iki dövləti 100 illərdir biz yaşadırmışıq. Çanakkale savaşında bizim bir çox insanlarımız gedib Çanakkale cəbhəsində döyüşüblər, şəhid olublar. Şairlərimiz, ədiblərimiz ora belə deyək, şeirlər, hekayələr ithaf ediblər. Yəni biz iki dövlət bir milləti və bunu yaşatmalıyıq. Allah Azərbaycanı qorusun, Allah Türkiyəmizi qorusun, Allah Türk İslam dünyasını qorusun. Amin. Bu məqamda Məhəmməd Əmir Əsuzadəni də yad etmədən keçmək olmaz. Çünki onun da Azərbaycanın tarixində xüsusi bir rolu var. Elə Məhəmməd Əmir Əsuzadə başda olmalı bütün vətən fədailərinin, Azərbaycan fədailərinin, Türk ordusunun bütün şəhid olmuş əskərlərinin hamısının ruhunu şad eləsin inşallah Allah. Hamısına Allahdan rəhmət diləyirik. Və qohan elə Rəsulzadə demişkən, mən də bir haşiyə çıxım. Məsələn, biz qeyd edirik, islahatlar, dialog, yeni mühit, yeni konfigurasiya, yeni siyasi münasibətlər sistemi. Mən düşünürəm ki, bu məsələdə tarixə ədalətli qiymət verilmə başlanılmalıdır. Yəni, artıq Rəsulzadə və onun tərəfdaşlarına, Rəsulzadə və onun komandasına belə deyək, artıq Azərbaycan Respublikası sahib çıxmalıdır. Onlara hak etdiyi qiymət verməlidir. Yəni, Rəsulzadəyə və yaxud da Nəsibə Sübbəliyə və yaxud da ki, Topçubaşova və yaxud da ki, Əlibəy Hüseynzadəyə, Əhməd Bəyəq oğluna qısqanclıqla yanaşılmamalıdır. Bunlara avidələr qoyulmalıdır. Bunların adına küçələr verilməlidir. Bunların adına prospektlər verilməlidir. Və bunların irsi öyrədilməlidir. Bunlar tarixə düşünməlidir. Yəni, artıq bilirsiniz, siyasi rəqabəti tarixin yıpranmasına yönətmək olmaz. Yəni, siyasət ayrı, tarix ayrı. Rəsulzadə gil, həm bizim üçün qrupu dövləti, həm indiki yapçılar üçün qrup, həm müsavatçılar üçün, cəhbətçilər üçün, AK Partiyasılar üçün, digərləri üçün. Yəni, bu Rəsulzadə və onun komandası hamımızın, belə deyək, əcdadımızdır, fəxr etdiyimiz öndərlərimiz və bunlara sahib durulma zamanıdır. Məsələn, Bakı Dövlət Üniversitetinin artıq Rəsulzadənin adının bərpa olunmasının zamanıdır deyə düşünürəm. Niyə də gecikmişik? Gecikmişik, zaten universitetin təməlini o qoyub, zaten o universiteti o yaradıb. Yəni, niyə də yox? Yəni, nə olar ki? Tural bəy, elə Türkiyədən danışmışkən, Türkiyə bazalarının Azərbaycanda yerləşdirilməsi məsələsi bir müddətdir, gündəmdədir. Amma, belə deyim, xalq nə qədər bunun həvəsində olsa, bunu istəsə, təbii ki, xalqın əksər hissəsi. Amma yubanma var. İstər siyasi cəhətdən, istərsə hərbi cəhətdən ehtiyatla hərəkət edir hakimiyyət. Ümumiyyətlə, bunun axırını siz nədə görürsünüz? Yəni, Azərbaycan hakimiyyəti Türk bazalarının, Türk ordusu bazalarının Azərbaycanda yerləşdirilməsinə qərar verəcək, yoxsa yox? Bilirsiniz, bu məsələ mən düşünürəm ki, nəhayətində Azərbaycan və Türkiyənin ən sıx və ən yüksək səviyyəli əməkdaşlığı baş tutacaq. Bu, başqa cür mümkün deyil. Yəni, istər Türkiyənin bazalarının burada yerləşdirilməsi, istər Türkiyə-Azərbaycan iqtisadi, siyasi, mədəni və hərbi münasibətlərinin ən yüksək səviyyədə, strateji səviyyədə qurulması məsələsi baş verəcək, baş tutacaq. Yəni, zaten xalqlar arasında elə bir sərhəd yoxdur. Xalqlar artıq, yəni o sözün həqi mənasında bir millət anlayışını qavrayıblar. Yəni, Azərbaycanda kimsə Türkiyəni başqa bir dövlət və ya Türkiyədə kimsə Azərbaycanı başqa bir dövlət gözündə görmür. Sadəcə olaraq, bunun hüquqi siyasi hərbi tərəflərini həll etməlidir dövlətlər, hökumətlər öz aralarında və mən düşünürəm ki, artıq bu istiqamətdə real addımlar atılır. Çünki yenə də qeyd eləyək də, indi Ramiz Mehdiyev, Əlhəsanov timsalında bəziləri, belə deyək, bu prosesin öndə duran məmurlar vəzifədən uzaqlaşdırıldıqca bu prosesi əngəlləyən qüvvələrin sayı azalır. Və düşünürəm ki, son zamanlar istər İlham Əliyevin bəyanatları, istər Rəcəb Tayyib Ərdoğanın bəyanatları bu istiqamətdə, yəni qardaşlıq, qonşuluq, istər Tovuz döyüşlərində Türkiyənin konkret mövqeyi və yaxud da ki, Yunanistan o Ağdənizdə qaz axtarışın məsələsində Azərbaycan prezidentinin konkret mövqe qoyması bu sahədə artıq siyasi iradənin olduğunun nümunəsi göstəricisidir. Amma bilirsiniz, bu məsələlər elədir ki, bunu birdən-birə həll eləmək olmaz. Biz nəzərə almalıyıq, bizim Rusiya kimi bir qonşumuz var və
güc sahibidir, hərbi gücdür və onun biz illərlə onun nüfuz dairəsində olmuşuq və biz Rus faktorunu görməzlikdən gələ bilmərik və yaxud da cənubdakı qonşumuz İran faktorunu görməzdən gələ bilmərik. Bilirsiniz, mən onun tərəfdarıyam ki, tələskənlik edib sonra onun fəsadlarını yaşamaqdansa bu düşünülmüş şəkildə tələsilmədən, səlgəli şəkildə bu məsələlə addım-addım öz həllini tapsınlar. Əsas o siyasi iradə və istək olsun. Bu olduqdan sonra problemlər həll olunacaq. Yox, biz bugün tələsik şəkildə o bazaların burada yerləşdirilməsi, gətirilməsi, bu istiqamətdə addımlar atsaq, sonra Rusiyanın və ya İranın və ya da başqa bir üçüncü dövlətlərin təzyiqinlə məruz qalsa, həm biz, həm Türkiyə və sonra bazalar çıxarılsa, o mu yaxşıdır? Yəni, mən düşünürəm ki, siyasi iradə, istək, arzu varsa bu məsələ həllini tapacaq, amma istənilən halda bu məsələ öz həllini tapmalıdır. Azərbaycan öz təhlükəsizliyini təmin eləməlidir. Necə ki, Ermənistan ərazisində Gümrüdəki Rus hərbi bazası bütün Ermənistanın təhlükəsizliyinin qarantı rolunda çıxış edir. Elə də Azərbaycan ərazisində Türkiyə ordusunun bazalarının yerləşdirilməsi Azərbaycan müstəqilliyinin belə deyək də kənar təhdidlərə qarşı bir qarantı olacaq və bu nə qədər tez olsa o qədər yaxşı olacaq. Amma yenə qeyd edirəm, prosesləri tələsdirməyin də tərəfdarı deyiləm. Hər şey təbii qaydada geçsə daha gözəl olacaq. Tural bəy, Qarabağdan danışmışkən Hikmət Hacıyev bugünlərdə döyüş bölgəsində oldu və istər-istəməz İnsanlarda belə bir fikir yaranır ki, hakimiyyət müharibəyə hazırlaşır. Ümumiyyətlə, hakimiyyət müharibəni istəyirmi? Bilirsiniz, indiyə qədər formalaşan fikir odur ki, şəxsən bu məsələni siz məndən bir il bundan qabaq soruşsaydınız, mən deyərdim ki, bu hakimiyyət heç zaman müharibəyə hazırlaşmayıb və hazırlaşmayacaq da. Çünki bu hakimiyyət illərdir korrupsiya, rüşvət, büdcənin talanması, özlərinin şəxsi maraqlarının təmin olunması və belə iqtidarlara müharibə, vətən, millət, Qarabağ lazım olmur. Çünki bunlara sabitlik lazımdır, uğurlasınlar, yesinlər, uğurladıqlarını rahat yesinlər, rahat xərcləsinlər. Və bunu rahatlıqla demək olardı. Yenə də təbii ki, bu xəttin dəstəkləyənlər var, məmurlar olsun və yaxud da iri çinli məmurlar ordunun özündə olsun. Yəni, bu xətti davam elətdirənlər var ki, nə müharibə, nə hayküyü, sakit yaşayırıq da dolanırıq. Amma görünən odur ki, Azərbaycan artıq Türkiyənin yaxınlaşması fonunda Qarabağın azad edilməsi istiqamətində artıq mənasız danışıqlardan imtina etmək məqamındadır, ərəfəsindədir. Çünki ATƏT-in Minsk qrupunu artıq heç bir işə yaramadığını və bunun ancaq vaxt öldürdüyünü, yalandan orada hansısa belə deyək də, figurların, bürokratların o kariyera naminə orada iştirak elədiklərini heç kimdə şübhə doğurmur. O baxımdan Azərbaycan artıq düşünürəm ki, hər bir yolundan torpaqlarını azad eləmək istiqamətində artıq bəlli bir fikirə gəlib və bu istiqamətdə addımlar atılır. İstər ordunun gücləndirilməsi, sözün həqiqi mənasında daxildə bir indi hərəkətlilik var ordunun, indi hər şeyi buradan demək olmur. İstər cəbhə bölgəsində olan hərəkətlilik, indi bu gün də olmasa, sabah da olmasa, amma yaxın zamanlarda Azərbaycanın öz torpaqlarını ordusunun hesabını azad etmək iradəsinin də varlığı hiss olunur. Yəni, burada həm də bilirsiniz, ikinci bir məsələ var. Bəziləri deyir ki, insanlar öləcək, şəhid olacaq, anaların gözü yaşlı qalacaq. Biz torpaq qan axıtmadan, qan tökmədən qazanılmır, qaytarılmır. Yəni, erməni ora belə deyək, yüzlərlə erməni dığasının qanını töküb o torpaqları işğal edib və o sülhlə, danışıqla verməyəcək. Dünya praktikasında elə bir nümunə yoxdur ki, müharibə ilə alınan ərazilər danışıqlarla qaytarılsın və Azərbaycan bu istiqamətdə artıq öz addımlarını atmalıdır. Amma burada bir nüans da var. Artıq Azərbaycan danışıqlar masası arxasında oturarkən müharibəyə hər an hazır olan Azərbaycan kimi oturanda artıq qabağındakı Paşinyanın qarnı ağrıyıb, Paşinyan deməyib o vaxt ki, Prezident Sarkisyan idi deyəsən, Sarkisyan qarnı ağrıyıb ayaq yoluna getməyəcək və yaxud da arxa qapıdan qaçmayacaqlar və yaxud da ki, gic-gic, yəni üzr istəyirəm ifadəmə görə, yəni bu Paşinyanın hərəkətlərini başqa cür qiymətləndirmək də olmur. Gac gedir, tam yallı çək, Şuşada yallı oynayır və yaxud da həyat yoldaşının əlinə avtomat verib göndərir Qarabağa. Yəni göndərsin zaten, biz yəni əskərlərimizə stimul olar, yəni problem deyil. Biz öz torpaqlarımızı istənilən halda azad eləyəcəyik və bu heç də uzun gələcək illərlə aid deyil. Əvvəl-axır biz çox yaxın zamanda
da Qarabağı azad eləyəcək Allahın izniyle. Tural bəy, Paşinyanın təxribatlarından danışmışkən elə növbəti sualımı verim. Livandan ermənilərin Qarabağı kütləvi şəkildə köçürülməsi xəbəri yayılıb. Amma belə fikirlər var ki, Livandan ermənilərin Qarabağı köçürülməsi dezinformasiyadır. O da Ermənistan tərəfindən yayılan dezinformasiyadır ki, qarışıqlıq yaransın. Çünki niyə görə? Çox tamaşaçılarımız, diqqətli tamaşaçılarımız, belə deyim, bu məsələni araşdıranlar bildirirlər ki, Livanda olan ermənilər kifayət qədər imkanlıdırlar. Onlar Beyrut limanından kifayət qədər istifadə edirlər. Hətta orada küllü miqdarda biznesləri var. Nəyə görə erməni Livandan durub gəlib Qarabağ gəlməlidir? Bilirsiniz, indi o erməni ermənidir. Onun nə niyyət olduğunu erməninin ermənidən başqa kimsə bilməz. Bəli. Çünki bunlar insanlıqdan biraz uzaq millətlə, millət olaraq bunların genində var. O xəyanət, satqınlıq, alçaqlıq, şərəfsizlik bunların genində var. Ona görə indi Livan ermənisi olmur, Ermənistan ermənisi, Suriya ermənisi. Bunlar eyni tip şərəfsiz. Yəni, ilanı da təqdir eləməyək. Bunlar yəni, ilandan da aşağılıq bir millətdirlər. İndi ola bilər ki, hansısa indi bu Livandan filandan gətirə bilər. Hı. Mən oxumuşdum ki, 30-a yaxın ailə ilə danışıqlar aparılı filan. Yəni, ümumilikdə 8000 ailə. Əgər ümumiyyətlə, mən sizə bir söz deyim. Kimlər sonra gəlirsə, ora gəlməyin bədəlini görməlidir. Yəni, burada Zakir Həsənov artıq belə deyək də, o harada ki məskunlaşırlar, ora 3 dənə, 4 dənə tam isabət, raket vurmalıdır. Yəni o sağa-sola yox, elə o evin içinə, o elə kim məndi qoyub qeyri-humanistlikdə qınlayacaqsa qınasın, o erməni ailəsindən ki köçüb yaşayır, arvadlı, uşaqlı filan. Düz o ailənin ortasına vurmalıdır ki, bilinsin ki bizim icazəmiz olmadan bizim torpaqlara gəlmək olmaz. Bir ailənin evi elə partlansa, dünyanın harasında olur olsun, ermənilər ora qorxduğundan ayaq basmayacaqlar. Yəni odur ki, mən ordumuzu da, dövlətimizi də bu istiqamətdə ay BMT-yə şikayət vermişik, ATƏT-in Minsk qrupuna filan eləmişik, müşahidə etsimiz. Yəni, bunlar boş şeylərdir. Yəni ki, siz bizim silahlar cavab verməlidir, raketlərimiz cavab verməlidir, ordumuz cavab verməlidir. Orada o torpağa bizdən icazəsiz ayaq basan insanın qanı axmalıdır və onda onun cavabı olmalıdır. Ondan sonra işim gəlməlidir. Yəni, hamı bilməlidir ki, bütün dünya bilməlidir ki, Qarabağ Azərbaycanındır və ora bizim torpaqdır. Bizim icazə olmadan da ora kimsə gələ bilməz və oranı qaytarmalıyır. Yəni, ona görə mən bu məsələdə ordunun qətiyyətli addımlarını gözləyirəm. Yəni, uzaq məsafəli top atışı ata bilərlər, raket atışı, o harada ki məskunlaşırlar, düz ora, məhz evin ortasına. Tural bəy, Tofiq Yaqublu artıq City Hospitaldadır və onun vəziyyəti çox ağır qiymətləndirilir. Bəli. Tofiq Yaqublu, Qarabağdan danışarkən Tofiq Yaqubludan danışmamalı olmaq, çünki qazidir, kifayət qədər qəhrəmanlıq göstərib. Amma, belə deyim, şərlənərək həbs olunub. Bəli. Kifayət qədər də böyük cəza verilib ona. Tofiq Yaqublu sizcə, hakimiyyətlə çünki danışıqlar gedir onun azad olunması. Tofiq Yaqublunun bu qədər özünə əzab-əziyyət verməsi, bu qədər belə deyim, onun ətrafının, qohumlarının əzab içində olması, nəhayət ki, onun azadlığı ilə kompensasiya oluna biləcəkmi? Bilirsiniz, əslində bu o hak etdiyi azadlığı ona kompensasiya kimi vermək lazımdır, onun haqqıdır. Bəli. Tək onun yox, məsəl üçün bir Babək Həsənov var. Bəli. AXCP-nin üzvüdür, mənlə də bir məhbus həyatı yaşayıb. O da Qarabağ qazisidir və bədəndə qəlpə gəzdir. Onun da barəsində cinayət işi açılıb və hal-hazırda cəza çəkmə müəssisəsindədir. Və yaxud da səhv eləmirəmsə Asif Yusifliyin də o da məsələn barəsində 20 ilə qədər cinayət yəni işi gözlənilir, yəni həbs müddəti gözlənilir və bir çoxları var ki, haqsız yerə həbs olunurlar. Bu orduya dəstək mitingində həbs olunanlar, ondan öncəki siyasi tədbirlərə mövqeyə görə həbs olunanlar var ki, bunların hamısı azad olunmalıdır. İndi simvol olaraq bir gün Mehman olur, bir gün Tofiq Yaqublu olur, vaxtıca İlqar Məmmədov idi. Məsəl üçün deyək, bunlar simvollardır. Bütün o siyasi məhbusların simalarıdır. Yəni, tək bunların özündə fokuslaşmaq da düz deyil. Təbii ki, Tofiq Yaqublu dərhal azad olunmalıdır, onu şərləyən orqanlar cəzalandırılmalıdır, onun üzrünə saxta şahidliyi eləyən, onu hökm oxuyan Ramiz Mehdiyevin qardaşı oğlu olan hakim Nərman Mehdiyevdir. O cəzalandırılmalıdır, prokuror cəzalandırılmalıdır, ittihamçı cəzalandırılmalıdır, həmin işi aparan istintaq orqanı cəzalandırılmalıdır ki, insanlara şər atmaq olmaz. Və mən düşünürəm ki, Tofiq Yaqublunun mülki xəstəxanaya köçürülməsi, siz bilirsiniz, cəzaçəkmə müəssisələrinin özünün xəstəxanaları var.
var. Və mən Kürdəxanınkini görmüşüm. Kifayət qədər müasir tipli xəstəxanadır və lazım olsa orada City Hospitaldan heç də geri qalmır. Məsələn, hökumət istəsə orada saxlayardı adamı. Və yaxud da məcburi qidalandırardı, əlini qolunu bağlayıb qidalandırardı, iynə vurardı filan. Yəni o baxımdan, amma məsələn onun artıq mülki xəstəxanaya köçürülməsi bu hakimiyyətin bu istiqamətdə yumuşalmaya getdiyinin göstəricisidir və mən ümid etmək istəyirəm və ümid edirəm və inanıram ki, tez bir zamanda onun apellyasiya şikayətinə baxılacaq ya ümumiyyətlə qərar bəraətlə yekunlaşacaq ya da ki onun cəzası şərtiyə əvəzlənəcək və yaxud da cəza müddəti azaldılacaq, istənilən halda Tofiq Yaqublu azadlığına qovuşacaq. Amma ümumən, Elçin bəy, mənim təklifim odur ki, baxın, bugün bayram ərəfəsidir. O ərəfəs deyəndə bayram dəsində Azərbaycanın Bakının müstəqilliyi, Azərbaycan müstəqilliyinin ikinci bir müstəqilliyinin bayramıdır 15 sentyabr. Belə günləri, əlamətlər günləri bəhanə edərək İlham Əliyev bir böyük əfsən ancamı imzalasın, fərman imzalansın. Məsəl üçün, minlərlə insanı azad eləsin. Tofiq Yaqublu, digər siyasi məhbuslar olsun, Asif Yusufli, Babək Həsənov olsun, Məhməd İbrahim olsun, hamısını bıraxsın, azad eləsin və yaxud da digər az ağır cinayətlərdə ittiham olunan minlərlə insan var. Hansı ki, məsələn 2000, 3000 manata görə, kiçik bir oğruluğa görə və yaxud da dələduzluq ümumi bir maddəyə görə və yaxud da xırda xulqanlığa görə həbsdə yatan kifayət qədər insanlar var. Onlara ikinci bir şans vermək, milli barışıq, milli həmrəylik yaratmaq istiqamətində gör nə gözəl olardı. İnsanlar ailələri sevinər və əksinə bu hakimiyyət rəğbət qazanar. Həyini siyasi məhbusları bildik deyəcək ki, qardaş, sən haqsız tutmuşsun, haqsız da bıraxdın, hələ bizə də kompensasiya ver o tutduqlarına, necə ki, İlqar Məmmədovu vermişsən, ver. Amma digərlər, gör, minlərlə ailə bu hakimiyyətə təşəkkür edəcək, avtomatik olaraq onların elektoratına çevriləcək. Yəni, bu addımları atmaq lazımdır. Ya bunu prezidentə demirlər, ya prezidentin özü istəmir. Hər halda biz buradan deyirik. Yəni, bu addım atılsın. Kimsə də bu addımı ay hakimiyyətin zəifliyidir, geri addım atması deyə qiymətləndirməyəcək. Çünki dövlət vətəndaşına sahib durmalıdır. Dövlət vətəndaşının babası olmalıdır. Və valideyni olmalıdır. Valideyn öz evladını hər səhvinin uzbatından döyüb öldürmür. Axı, bağışlayır, dəf deyilir. Yəni, o baxımdan dövlətliyini, böyüklüyünü, babalığını bilməlidir, atmalıdır. Bu, ənənə halında olmalıdır. 3 aydan, 5 aydan bir böyük amnistiyalar, böyük əflər verir. İnsanları azadlıqlarına, daha xoş həyata yaşamağa belə-belə sövq etməlidirlər. Mən indi buradan səslənirəm. İndi bir partiya rəhbəri kimi hakimiyyətə İlham Əliyevə ki, bu istiqamətdə addımlar arasında ya böyük amnistiya aktı qəbul eləsinlər ya da böyük bir əf sənəndə. Mən əf daha rahatdır. Yəni, amnistiya daha prosedur qaydalar filan. Əf həmin gün imzalanır, həmin gündə adamlar bıraxılır və gedirlər, doğuxuyurlar. Həm təklif verən bizlərə, həm də onu imzalayan hakimiyyətə. Və bu gözəl addım olardı. Nəzərə alsaq, həm də xalq olaraq çətin günlər yaxşı. Təbii pandemiyadır. Hələ post-pandemiya dönəmi var. Daha ağır günlər gəlir. Nəzərə alsaq, daxildə 5-ci kolon söhbətləri eləyirlər özləri. Belə bir məqamda xalqla, xalqın sadə vətəndaşlarla, ən aşağı belə deyək də, yəni o siyasi baxımdan sadə vətəndaşlarla bir araya gəlmək nə ziyanı var? Qucaq açmağın nə ziyanı var? Onlardan səs istəməyin nə ziyanı var? Dəstək istəməyin nə ziyanı var? Amma bu belə də sən ona jest eləməlisən ki, o da sənə jest eləsin. Yəni, mən hər halda gözləyirəm yaxın zamanlarda böyük bir əf fərmanı və yaxud da amnistiya. Tural bəy, Əli Həsənovdan danışdıq. Əli Həsənov Türkiyəyə gedir, oradan Almaniyaya getdiyi xəbər çıxır, sonra Türkiyədə müalicə aldığı bildirilsə də həmin xəstəxanadan iki dəfə bəyanat oxunur ki, bizdə belə bir şəxs müalicə almayıb. Yəni, sən boynuna qoyacaq xəstəxananı. Öyrəşi, bax, elə bilə Azərbaycanda zəng eləyəcək. Nətər olmamışam, orada olmuşam, orada baş üstə olmuşam. Bəli, və sonra maraqlıdır ki, dünən Türkiyənin dövlət qəzetində Əli Həsənovun FETÖ-çü olması barədə xəbər yayılır və bugün bu dəqiqələrdə elə verilişə hazırlaşdığımız vaxtda Əli Həsənovun Dubaydan bahalı Palm Jumeirah otelində səhər yeməyi yediyi və fotolar düzdür, yazılmışdı ki, fotolar çəkilib, amma geniş ictimaiyyətə hələ ki nümayiş etdirilməyib. Maraqlıdır. Əli Həsənovun bu manevrlərini siz necə qiymətləndirirsiniz? Bilirsiniz, bu yəni, heç də xəstə adamı oxşamır. Yox, təbii ki, bu bilirsiniz, məsəl üçün, baxın, hakimiyyətdən kim vəzifədən gedirsə, məlum olur ki, bu zindlərdə xəstəymiş,
bu zinlilerde böbrek hastasıymış, ürək hastasıymış, ciğer hastasıymış, bunlara müalicə lazımymış, xahiş elə mənim dertlerimden baş başa bırakın, Fazil Məmmədov yarı ölü halda təyyarədə şəkil çəkdirir, bu burada, Ziya Məmmədov orada demək, şəkərəm, canımın hayındayım, şehir yazıram, məsəl üçün deyir, ələsi bu ölürmüş, amma bu belələri biz siz hakimiyyətdə vəzifədə olan düzürüm öküz kimi qıpqırmızı adamın yüzünə bozarlar efirdən ekrandan baxırsan ki öküzdən də sağlam. Hı. Bu necə olur? Bu sağlamlıq vəzifəyə bağlıdır. Bu sən vəzifədən çıxan kimi xəstəsən. Bu təbii ki bəhanədir, manevrdir. Olan yediyini balı, yağı, qaymağı yiyib xəstə mi olmaq olar? Və niyə biri ölür? Ramiz Mehdiyevin 80-dən yuxarı yaşı var. Bizim 30 yaşımız var, ondan xəstə görsənirik. Düzdür ya? Yəni o baxımdan heç bir xəstə duyamısınız turp kimidir. Zamanında gediblər öz müalicələrini də eləyiblər, müayinələrini də eləyiblər. Ağ adamlar deyə bizdən oğruyublar. Oldu ağ adamlar. Və oğlu 2 milyonluq saat hərriyən adam xəstə ola bilər. Oğlu televiziya işlədən adam, o boyda holdingi geyib əl qoyan adam, ay mən ürəyim xəstəymiş. Sən istəsən 3 dənə təzə ürək al qoyarsan. Düzüyən faktdır da bu nağılları kimə danışırsınız? Ya bunların qulağından tutub gətirilib salınmalıdır həbsxanaya. Nəinki onların, bütün ailə üzvlərinin o balaların harınlamış babası. Məsələn, Əli Həsənovun oğlu deyir əskərlikdə olub. Harda əskərlikdə olub? Xəzər televiziyasında oturub müdürlük eləyirdi. Əskərlikdə gedən müddət. Bəs həmin müddətdə həmin hərbi hissənin komandiri niyə həbs olunmur? Həmin müddətdə o televiziyanın rəhbəri niyə həbs olunmur? Bunlar yəni bu qədər dövləti dolamışlar, bu qədər qanunları dolamışlar və o demək deyil, bunlar gedib daha hər şey düzəlib. Yenə də var onlardan. Yenə də var o məmur balalar, eyni işi görən, eyni məmurlar var ki, yenə bax indi biz baxırıq öküz kimidirlər, yəni sabah çıxardanda deyəcək ki, xəstədir. Yəni, bunlara artıq dövlət sərt yüzünü göstərməlidir. Mən inanmıram ki, hakimiyyət Əli Həsənovu tutub gətirmək istəyir, bacarmır. Qardaş, nətər olur Hüseyin Abdullayevi gedirsən, Almanya kimi dövlətdən az qala tutub Almanya vətəndaşı olan Hüseyin Abdullayevi Türkiyədə yaxalıysan, gətirirsən, birini Ukraynada tutursan. Əli Həsənov da Türkiyədə. Tut gətir də. Hüseyin Abdullayevin Milli Məclisdə başına torba keçirdilər. Toxunulmazlığı ola, millət vəkili ola, düzdür ya. Yəni bu Ələsənov nə zaman belə ələ keçməz bu James Bond filan deyir ki, bunu tapanmırıq eləyəmirik. Ramiz Mehdiyev ki, oturub burada, hektarlarla bağ evincisi, ged onu tut gətir. Və yaxud da deyir, bilirsiniz, mən düşünürəm ki, hakimiyyət niyəsə ehtiyat eləyir, niyəsə çəkinir, nədənsə çəkinir. Tutur Eldar Həsənov salır içəri, məsələ bağlanır. Hə, qardaş, niyə tutmursan? Korrupsiya. Qardaş, sən də bilirsən, mən də biləm, Eldar Həsənov pulunla basırar çoxunu, uğurladığı pullarla basırar bizi. Yəni bu nədir bunu korrupsiya alıb ay səfirliyə biz ilə 1 milyon pulu göndərmiş. O 1 milyonu ilə o cibində saxladığı mediaya paylayırdı. Yəni bunun adını qoy. Nədən qorxursan, nədən çəkinirsən? Yəni dövlət bu məsələdə iqtidar konkret mövqe qoymadıqsa bizim dediyimiz də biraz bilirsiniz ayıb görsənir. Adama deyirlər qardaş bunlar tutmur. Sizə nə olub? Bizə nə olub? Məsələn kimsə deyir Tural. Tural bəy, məsəl üçün bu Əli Həsənov prezident işinə demir onun əleyhinə və ya baş nazir işinə demir, daxili işlər naziri işinə demir. Sən nə düşünürsən orada? Tutun, tutun, tutun. Sən istintaq orqanın var, filanın var. Yəni təbii ki biz hamısını tələb edirik. Həbs olunsun, cəzalansın, oğurladıkları əmlaklar, mülklər büdcəyə geri qaytarılsın, xalqa geri qayıt. Tək onlar yox, indi də hakimiyyətdə olanda. Rövnəq Abdullayevin oğlu 2 milyonluq saadı gətirsin, təhvil versin. Düzdür? Və yaxud da Səfər Mehdiyev 2 milyonluq saadın vergisini almadığı üçün həbsə girsin. Məsəl üçün deyək, bu məsələlər həllini tapmalıdır. Amma elə bil hakimiyyət çəkinir. Nədənsə, kimdənsə, hansısa qüvvədən mi çəkinir? Çəkinirsə, lap yaxşı ola bilər, deyək, çəkinirəm. Elə xalqına danışsın, xalqınla birləşsin, müxalifətinlə birləşsin, daxildə birləşsin, biri yaratsın. Həm müxalifətlə düşmən, həm xalqınla düşmən, həm də daxilindəki 5-ci kolonla düşmən, bununla bacarmaq olmaz. Artıq hakimiyyət qəbul eləməlidir ki, bu yaranmış situasiyadan çıxış yolu tək başına mümkün deyil. Yəni xalq, müxalifət, iqtidar birliyi, həmrəyliyi olmadan yaranmış situasiyadan itkisiz, ağrısız, acısız çıxmaq mümkün olmayacaq. Bu adımlar açılmalıdır. İkinci bir məsələ, FETÖ məsələsi. Mən məsələn çox təşviş içindəyim bu məsələdə. Çünki biz Türkiyəyə yaxınlaşma fonunda hələ də bizim məmurların adı FETÖ ilə hallanırsa bu nə deməkdir? Yəni Türkiyə Cümhuriyyəti özünün əsas ilk nömrəli belə deyək də düşmən bir təşkilatını hətta PKK-dan daha təhlükəli təşkilat kimi FETÖ-nü elan edib. Və biz bu gün danışırıq ki, dünyanə qədər bizim dövlətin taleyini həll edən insanlar FETÖ-nün üzvüymüş, evladları oranı oxuyubmuş və yaxud da indi də sadiqdir. Ola bilər. Kimlərsə, məsələn, onların məktəbləri Azərbaycanda inkar olunmaz. Da, universitetlər, məktəbləri, ən yaxşı universitetlər məktəbləri idi. Hamı çalışırdı orada, oxusun evladı. Bu ola bilər. Bu, heç kim qınamır.
Və ola bilər ki, tutam Fətullah Gülənin o darbəyə qədər ki, fəaliyyətini hamı təqdir edir. Məsələn, mən baxırdım ki, qardaş, adam məktəb açır, türk dilini təbliğ edir. Məsələn, türk dil olimpiyadası eləyir, iş adamlarını yığır. Yəni, burada mən bir negatif görmürdüm. Ola bilər. Amma sonradan görəndə ki, bunlar darbə eləyirlər, təyyarən insanları güllələyirlər, parlamenti bombalayırlar və yaxud da tapışırıqla öz xalqına qarşı tank çıxardırlar. Artıq bu doğrudan da təhlükəli insanlardır demək ki. Və bu insanların Azərbaycanda istənilən uzantıları və hələ də onlara sadiq qalan belə deyək də, gizli elemanları təsbit olunmalıdır. Bunlar ifşa olunmalıdır və həbsə atılmalıdır. Terror təşkilatının üzrə. Amma biz bugün nə deyirik? Ələsənin filəndir. Mən sizə əmin edirəm, bugün bizim bir çox orqanlarda FETÖ-nün tam nəzarətindədir. Baxın, biz FETÖ-nün əleyhinə danışdıq, bizim bir çox iqtisadi, siyasi tərəflərdən yollarımız bağlanacaq. Hı. Yəni, bu məsələyə mən düşünürəm ki, Azərbaycan hakimiyyətdə, Azərbaycan dövlət təhlükəsizlik xidməti xüsusi diqqətlə yanaşmalıdır və yeri gələrsə, lazım olarsa, Türkiyənin milli istihbarat təşkilatının əlaqəli şəkildə, necə ki, biz məsələn, hansısa bir terrorçunu həbs eləyəndə Türkiyənin, Türkiyədə olan bu terrorçu və yaxud da cinayətkar onlarla işləyirik, onlar da bizlə işləməlidir və biz onlarda törədilənin, nə vaxtsa bizdə törədilməməsi üçün bu adımları atmalıyıq. Yəni, bu çox həssas məsələdir. Mən indi buradan kimlərisə ittiham eləmək istəmirəm, çünki çox ağır ittihamlardır. Kimlərisə adını da çəkmək istəmirəm. Amma hər halda işi bu olan orqanlar var. Onlar gözəl bilirlər kim kimdir, kim hara bağlıdır, kim harada toplaşır, nə danışır, necə eləyir, kimə biyyət eləyir. Həm də nəzərə alsaq ki, bu Türkiyənin dövlət qazıdır. Bəli, o baxımdan bu məsələdə mən düşünürəm ki, Azərbaycan iqtidarı və xüsusən də dövlət təhlükəsizlik xidməti xüsusi diqqətli olmalıdır və bu istiqamətdə konkret işlər görməlidir. Yəni bunu biz bilməyə bilərik. Elçin bəy, siz mən bilməyə bilərik, amma bu işlər həll olunmalıdır. Tural bəy, Əli İnsanov, keçmiş Səhiyyə naziri bu günlərdə müsahibə verib və o siz qeyd etdiyiniz o birlik modelini öz birlik modelinin, partiyasının birlik modelini təqdim edib və bildirib ki, İlham Əliyev prezident qalmaq şərti ilə belə deyim, etimad hökuməti qurmalıdır və burada müxtəlif siyasi partiyalar, müxalif siyasi partiyalar orada təmsil olunmalıdır. Sizcə bu model uğurlu sayıla bilərmi? Bilirsiniz, istənilən model uğurlu sayıla bilər o zaman ki, orada iqtidar prosesdə iştirak eləyə və yaxud da o modeli müxalifətin partiyaların böyük bir qismi o prosesdə iştirak eləyə. Mən Əli İnsanov barədə ümumiyyətlə danışmamışam bugünə qədər, yəni nə xeyrinə, nə pisinə. O da ona görə yox ki, mən Əli İnsanov sevdalısıyam. Mən ümumiyyətlə eks-məmurların müxalifətçiliyinə heç vaxt səmimi yanaşmamışam. İstər Əli İnsanov olsun, istər Gültəkin Acıbəyli olsun, Arif Məmin, kim olur olsun. Yəni, bilirsiniz, gəlib illərlə bu iqtidarın möhkəmlənməyinə, hakimiyyətə gəlməyinə xidmət eləyib, hələ də özünü Heydər Əliyevçə hesab eləyib və sonra mən müxalifətəm demək, mənə səmimi gəlmir. İndi kiməsə səmimi gəlirsə, onun öz işidir. Ola bilər, görüb gözü açılıb, bəsirət gözü açılıb, kimsə 60 yaşında, kimsə 50 yaşında vəzifədən gedəndən sonra niyəsə yenə də, yəni vəzifədə olanda bəsirət gözləri bağlı olur. Gözləri açılıb görürlər ki, bunlar səhv yoldadır, müxalifətə keçə bilərlər, amma gəlib bizim başımızın üstündə dura bilməzlər. İllərini bu müxalifətə, bu mübarizə həsr etmiş insanlara rəhbərlik eləmək iddiasında ola bilməzlər, olmamalılar. Çünki insanların haqqını yemək olmaz. Necə olur, biz zamanında bu insanlara qarşı mübarizə aparmışıq, indi bu insanlar gəlir yenə bizim başımızda durur, bu bizlərə qarşı mübarizə və biz burada nəyə biz... Yəni, bu baxımdan mən yenə qeyd edirəm, bu ekslərin müxalifətçiliyini heç vaxt səmimi yanaşmamışam, inanmamışam, həmişə şübhəli yanaşmışam və həm siyasətçi olaraq, həm partiya olaraq biz ümumiyyətlə bu kəsim siyasilər və partiyalarından maksimum məsafəli durmağa çalışırıq. İndi orada da bizim bəzi dostlarımız var o Əli İnsanovun ətrafında və ona görə biz o dostlara xətir bir çox şey demirik. Amma sonuncu müsahibəsini mən Əli İnsanovun BBC-yə verdiyim müsahibəyə baxdım. Orada dialogda iştirak eləyən və yaxud da belə deyək də, o görüşlərdə iştirak eləyən partiyalara bir yol göstərmək, ağıl vermək, bir axsaqqallıq eləmək cəhdi var idi. Mən qeyd eləmək istəyirəm ki, AK partiyalar bizim nə Əli İnsanova, nə digərlərinin tövsiyəsinə yol göstərməyinə ehtiyacımız yoxdur. Kimisə Əli Yağlıçı öz başına çəksin, öz partiyasına yol göstərsin. Hamı gözəl bilir kim kimdir, kim hardan keçib, necə gəlib, necə gedir, necə harada gedəcək. O baxımdan mən məsələn sual verərdim. İndi orada qeyd edirik ki, biz partiyalarla danışırız. Zəlimxan bəyə mənim böyük hürmətim var. Bir keçmişi olmuş, mübarizəsi olmuş, tarix olmuş bir bizim dəyərli müxalifətçilərimizdəndir. Məsələn, o qeyd elədi ki, Əli İnsanov danışıqlar aparır. Nə, üç model var, bəziləri bizlə razıdır, bəziləri qismən razı,
idi, bəziləri müxalifət birliyi idi. Mən at çəkməyini istəyərdim. Yəni məsələn gör kim razılıq verir. Yəni bir partiya desin ki, biz bunlarla danışmışıq, aparıblar. Kim razılıq verib? O demir üç kateqoriya. Birinin adını çəksin ki, filan partiya deyib ki, biz bu modeldə sizinlə bir yerdəyik. Yəni birinin adını çəksin. İndi biz hər şeyi burada demiriksə, o deməkdir ki, çıxacağam, mən danışacağam, aqsaqqal görüntüsü verəcəm. Yenə deyirəm, bizim aqsaqqalla, qarasaqqalla, kiçiyə böyüyə hörmətimiz var. Biz adətənələrimizə, kökümüzə bağlı bir insanlar. Amma bilirsiniz, bundan da sui-istifadə eləmək lazım deyil. Ad çəksin, var görün, mən bilən bir partiya da yoxdur. Çəksin adlarını. Biz indi prosesin içindəyik, gör, bilir. Yəni bilirsiniz, kimizə nəsə modeli varsa geçsin, özü eləsin, özü də təklif versin, nə varsın, neynəsin. Bizim o bununla bağlı bizlə danışıqlar olmayıb, heç olmasını da istəməzdim. Biz bir çox partiyalarla müttəfiqliyimiz, əməkdaşlığımız var, konkret funksional əməkdaşlığımız var, bəzilərlə əməkdaşlıqla bağlı sazişlər imzalayacaq yaxın zamanlarda, amma indi əlim əlim də danışırıq. Tövbə, elə son sualım həmin müsahibədən bir hissədə hissəylə bağlı olacaq. Orada Əli İnsanov bildirir ki, Mehriban Əliyeva prezident ola bilməz. Bəs əsas da onu gətirir ki, prezident o şəxs olmalıdır ki, daha doğrusu o kişi olmalıdır ki, o Qarabağ məsələsində güc nümayiş etdirə bilən, igidin nümayiş etdirə bilən və belə deyim, xüsusilə kişi olmalıdır məsələsi. Düzdür, bu aparatının çox etirazına səbəb oldu. İstərdim bu məsələyə münasibət. Əslində, bilirsiniz, şərq yanaşması var filan var, amma bizdə bilirsiniz, bir deyir, mən indi bunu Mehriban Əliyevanın müdafiəsi üçün demirəm, amma kişinin deyir, şirin hekayə dişisi olmaz məsələsi var. İndi əgər kimsə, məsələn bizim tariximizdə də olub, Sara Xatundan tutun, Tomlisdən tutun, böyük siyasi xadim xanımlarımız olub, Layla Şövkət xanım var, kifayət qədər güclü siyasi figuruydu. Yəni mən o xanımdır deyə zəifdir, bu kişi deyə güclüdür anlayışını qəbul eləmirəm. Bu liberal və ya dünya humanist dəyərlərdən yox. Bu belə bizim millətin kişisi də, qadını da, uşağı da, yaşlı da, qocası da bacarıqlı, fərasətli milləti. Bizim yəni bu sahədə problemimiz yoxdur. Amma mən düşünmürəm ki, Əli İnsanovun belə deyək, Mehriban Əliyevaya münasibəti tək onun xanımlığı və yaxud da cinsinlə bağlıdır. Mən düşünürəm ki, bu daha çox yeni qüvvənin gəlişi və orada qeyd edirək sonra açılışında təcrübəsi olmayan, səriştəsi olmayan cavan uşaqlar gətiriblər, 5 ay gətiriblər. Adama sual verərlər. Siz ilk dəfə işə başlayanda neçə yaşınız var idi? Düzdür, ya yox. Yəni, bu illərlə üzvü olduğunuz Komünist Partiyası var idi. Onlarda neçə yaşlı uşaqlar idi hökumət quran, neçə yaşlı gənclər idi hökumət quran, hansı siyasi təcrübələri var idi? Mən razıyam indiki tutan bir çox gənc məmurların, dövlət məmurlarının fəaliyyəti uğursuzdur. Yəni, o qədər də effekt vermir. Amma bu demək deyil ki, yox, gənclər gəlmir. Qardaş, 82 yaşlı Mehdiyevin dövlətin başına açdığı oyunu gördüyü, 90 yaşlı Artur Rəsulzadənin o kresloda az qala neynədiyini gördüyü. Yəni, bu yaşlılığın gəncliyin əksinə yeni nəsil gəlməlidir. İlla da sizin bildiyiniz nəsə varsa onlara tövsiyə verin xarakter. Yəni orada biz təcrübə işləyə daha çox biz o münasibətdə daha çox düşmənçilik və yenə deyəcəm bu bir mənada yəni onun yanaşmasına görə tayfa bazlıq, yerli bazlıq prinsipi daha çox mən sezdim nəyin ki, ay təcrübəymiş. Nə tər olur? Sən hakimiyyətin bir qanadına deyirsən ki, bu gəlsə fəlakət olar. O bir qanadına yox, bir ailənin üzvü İlham Əliyevlə Mehriban Əliyev həyat yoldaşıdır. Sən Mehriban Əliyeva deyirsən ki, gəlsə fəlakət olar. Sonra da deyirsən ki, İlham Əliyev, gəl birlik yaradaq. Yəni, bunlar mənim ailədə düşməndilər. Bu ikisi sən onlardan birini seçirsən. Yəni, yenə qeyd edirəm. Mənim üçün bu məsələ, indi onun fikridir. Mən onu təftiş eləmək fikrim yoxdur. Özü bilər. Nə təklif istəyir, verə bilər. 4-dür, 5-dür, onun model də qura bilər. Amma hər halda biz hələlik Əli İnsanovun qurduğu modellərin heç birinin içində iştirak eləmək niyyətimiz yoxdur. Yəni, dediyim o prinsiplərlə bağlı və hələlik elə bir niyyətimiz də yoxdur. Biz özümüz mübarizəmizi aparırıq, lazım partiyaların əməkdaşlığımızı da edirik. Bir təmiz keçmişimiz də var, mübarizə tariximiz də var. Güman elə bundan sonra da olacaq. Amma yenə də tək Əli İnsanov yox, o timsalda bütün insanlara, digər partiya sədrlərinə məsləhətim odur ki, öz işinizlə məşğul olun, cəmaatı təftiş eləməyin, öz partiyanızı qurun, öz partiyanızın işlərini aparın, bir güc olmağa çalışın, ay o gedib ora danışıb, bu gedib bura danışmayıb, sənə nə?
Və bir başqa partiyanın rəhbəri belə. Biz deyir, Ədalət Vəliyevlə görüşüb, deyir, şəxsi işlərimizi müzakirə eləyənmərik ki, biz gəyib, məsələn, daha qlobal məsələlərdən. Jurnalist sual verir, şəxsi iş nədir? Biz gəyib onlardan qərargah istəyənmərik, partiyanın maliyyələşməsini istəyənmərik. Partiya, qərargah, partiyanın maliyyələşməsi, siyasi mühitin yaxşılaşdırılması şəxsi işdir. Bu partiya işidir. Əslində elə dövlət tərəfindən maliyyələşməsi. Bilirsiniz də o adamı, o söz deyən adam dövlətin verdiyi qərargahda oturub. Bəli. Yəni deyir ki, deyir, o deyir, 60 yaşından aşağı hamı müharibəyə getməlidir. Deyir, sənin neçə yaşında? Deyir, 62. İndi o məsələ yoxşadır. Yəni bilirsiniz, qardaş, ged otur qərargahında işimi gör də, sənin nəyvə lazım gedən nə danışıb, necə danışıb, kimlə danışıb. Beləsən buyur, o da hodur meydan, müraciət elə yığ dəyiş də. Yəni, heç-meşimə ağlı verməsin, hər öz işini görsün. Hamı-hamını tanıyır, balaca bir dövləti, 10 milyon xalqıq. Şükür Allah, siz də hamını tanıyırsınız, biz də hamını tanıyırsınız, hamı da bizi tanıyır. Yəni, bunu elbirlərdən deyib bir-birimizi niyə belə vəziyyətlərə qoymalıyıq ki, uğurlar arzulayıram, hər əni öz işinlə məşğul olmağa da dəvət eləyirəm. Turab bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm, Elçin bəy, minnətdaram, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı AK Partiyanın başqanı Tural Abbaslı idi. Sağ olun, salamat qalın.